değerli sənətkarımız olan Zülfiyə xanımın kəndidir. Oo, aşıq Zülfiyənin kəndidir. Mən də Zülfiyə xanım kimi bir bibim olardı. Mənə bir bibi eləyərəm. Zülfiyə xanıma oxşuyursun. Hə, əmi qızı. Çox da dərinliyinə gedib gəlini qurdalamaq olmaz. Səni burada görəndən dedim, onun verilişinə mən çox baxıram. Çıxıskanmaz ki! Hər həftənin bazar günü saat 20:30-da Azad Əlizadənin təqdimatında toyumuz olacaq. Verilişin sponsoru Şərq Qızıl Bazarı.